Prezident İlham Əliyev Nizami Gəncəvi Beyinəxaq Mərkəzinin həmsədri İsmail Sərageldini video formatda qəbul edib. Salam cənab Sərageldin. Sizi görmək çox xoşdur. Çox şadam ki, Azərbaycanə gəlmisiniz. Ötən il keçirilməsi planlaşdırılan qlobal forum pandemiya səbəbindən təxirə salındı. Bu başa düşüləndir, lakin Eyni zamanda mən bilirəm ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi sössüz bütün məhdudiyyətlər nəzərə alınaraq öz fəaliyyətini davam etdirib. Mən sizə də xanım həmsədir Vayra Vike Freiberqaya da Azərbaycanın uğurla ata keçirdiyi azadlıq mübarizəsi ilə əlaqədar mənəvə və mərkəzin idarəetiminin digər üzvlərinə ünvanlanmış səmimi məktubunuza görə minnətdarlığımı ifadə etmək istərdim. Sizin müharibə vaxtı və müharibədən sonra dəstəyə məktublarınız Azərbaycanın ərazi bütövlüyünə dəstəyiniz ölkəmizdə yüksək qiymətləndirilir. Mən torpaqlarımızın azad edilməsi üçünə bu çox açıq, səmimi, ədalətli yanaşmaya görə olduqca minnətdaram. Beləliklə xatırladığınız kimi, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin daimi forumları zamanı mən auditoriyaya müraciət edərkən hər dəfə münaqişəyə diqqət çəkirdim. Hər dəfə ədalətsizliyə, beynəlxalq hüququn pozulmasına diqqət çəkirdim. İndi vəziyyət dəyişib Azərbaycan beynəlxalq hüququ bərpa edib. Faktiki olaraq regionda və dünyada yeni reallıqlar yaradıb. Düşünürəm ki, bölgədə uzunmüddətli sülhün və sabitliyin bərqərar olması imkanından istifadə etmək üçün indi çox şey bu reallıqların region ölkələri, böyük dövlətlər tərəfindən düzgün qiymətləndirilməsindən asılı olacaq. Zənnimcə bu gün Azərbaycan həqiqətən də düşmənçilik, nifrət, qarşıdurma səhifəsini bağlamaq və region üçün gələcək qurmağa hazır olduğunu nümayiş etdirir. Aslında biz artıq buna başlamışıq. Biz yenidən qurma işlərinə bütün region ölkələri üçün və nəticədə regionda sabitlik və proqnozlaşdırılma üçün faydalı olacaq layihələri həyata keçirməyə başlamışıq. Ona görə də düşünürəm ki, hamımızın yeni reallıqları qiymətləndirməyə və əməkdaşlığın müsbət imkanlarına və sülh şəraitində birgə yaşayışa diqqəti cəmləşdirmək üçün hökumətlər və beynəlxalq təşkilatlar olaraq addımlarımızı planlaşdırmağa ehtiyac var. Azərbaycan öz öhdəliklərinə sadiqdir. Biz müharibə zamanı beynəlxalq norma və qaydalara əməl etməklə çox ləyaqətli, doğru şəkildə davrandıq. Zənnimcə müharibədən sonra çox konstruktiv yanaşma nümayiş etdiririk. Düşünürəm ki, bu riallıqlar uzunmüddətli olacaq. Regionumuzun uzun illər ərzində gözlədiyi sülh bərqərar olub və bu sülh uzunmüddətli olmalıdır. Əminəm ki, mərkəzin fəaliyyətindəsiz. Həmçinin bu imkanlara müharibədən sonrakı inkişaf imkanlarına. Müzakirədən sonrakı vəziyyətə diqqəti cəmləyəcəksiniz. Dağlıq Qarabağ münaqişəsi sona çatdı. O, artıq tarixin bir hissəsinə çevrilib. İndi biz diqqəti qarşımızdakı məsələlərə cəmləşdirməliyik. İlk növbədə, əlbəttə ki, ərazilərin yenidən qurulmasına, bərpasına. Hər şey məhfulub. Biz dağıntıların miqyasına təsəvvürümüzə belə gətirə bilməzdik. Ağdamda, Füzulidə, azad edilmiş digər ərazilərdə, kəndlərdə, şəhərlərdə bir bina belə qalmayıb hər şey tarixi abidələr dağıdılıb. Yenidən qurma işləri aparmaq üçün çoxlu tədbirlər görülməlidir. Əlbəttə biz bu işə sadiqik. Bunu etmək üçün bizim güclü iradəmiz, imkanlarımız var. Əlbəttə biz seç vaxt olmadığı kimi indi beynəlxalq birləyin həqiqəti bilməsini istəyirik. Çünki indi xarici diplomatlar, beynəlxalq medianın nümayəndələri işğaldan azad olunmuş əraziləri ziyarət edəndə hesab edirəm ki, onlar işğal nəticəsində bizim tarixi abidələrimizin Mədəni abidələrimizin nə vəziyyətə salındığını həqiqətən görürlər. Bizim mərkəzin növbəti tədbirində, həmçinin mərkəzin üzvlərinin də işğaldan azad edilmiş bir sıra əraziləri ziyarət etmək və ola bilsin, orada müəyyən tədbiri təşkil etmək fürsəti olacaq. Lakin bu əlbəttə bizim gələcək əməkdaşlığımızın və müzakirələrimizin bir hissəsidir. Müharibə zamanı və müharibədən sonra göstərdiyiniz dəstəyə görə bir daha sizə minnətdarlığımı bildirmək istəyirəm. Sizi bir daha görməyə çox şadam. Again I'd like to express gratitude for your support during and after the war and very glad to see you again. Well thank you very much Mr President. Cənab prezident bu mənim üçün böyük şərəfdir. Bu görüşün təşkilinə görə sizə təşəkkür edirəm. Bu gözəl sözlərinizə görə çox sağ olun cənab prezident. Həqiqətən də mənim üçün gündəlikdə duran birinci məsələ Azərbaycan ərazilərinin işğaldan azad edilməsi ilə bağlı bu böyük nailiyyətə görə sizi şəxsən təbrik etmək idi. Mən idarə heyətindəki həmkarlarımla ziyarət etmə zərurəti olmadan, sizin dinindən aslı olmayaraq, bütün tarixi abidələrin tərəfinizdən qorunmasına dair möhtəşəm bəyanatınızla bağlı video formatlı xüsusi tədbirin keçirilməsi məsələsini müzakirə edirdim. Hesab edirəm ki Bu çox mühüm məsələdir və biz UNESCO Dünya Abidələr Fondu kimi təşkilatları, mədəni irsin qorunmasına cəlb olunmuş təşkilatları dəvət etməklə bu məsələni daha yaxşı qabarda bilərik və sizin bəyanatınızla bağlı onları müzakirələrə cəlb edə bilərik. Çünki bu insanların qəlibin ən ki təkcə möhtəşəm olduğunu, eyni zamanda sizin də dediyiniz kimi, regionda sülhü təşviq etmək məqsədi ilə yeni səhifə açmaq istəyinin söyləməsi üçün bir nümunə ola bilər. Bu məsələni həll etməyin bir yolu mədəni irs məsələləri ola bilər. Bunlar da bütün tərəflərdə maraq oyatmaq üçün bəzi insanlar tərəfindən istifadə edilə bilən məsələlərdir. Beləliklə, siz bu mühüm bəyanatı verməklə bunun qarşısını aldınız və hesab edirəm ki, biz bununla bağlı tədbir keçirə bilərik. İlk növbədə, mən həqiqətən də sizi bu tarixə nailiyyət münasibəti ilə təbrik etmək istəyirəm. İlk növbədə, mən həqiqətən də sizi bu tarixə nailiyyət münasibəti ilə təbrik etmək istəyirəm. Bu tarixən aliyyət hətta sizin dahi atanız Heydər Əliyev üçün belə mümkün olmamışdı. Lakin onun dahi oğlu bunu edə bildi. Bu həqiqətən də böyük aliyyətdir. Söhbət zamanı Nizami Gəncəvi beynəlxalq mərkəzinin gələcək planları və Bakı qlobal forumun keçirilməsi haqqında fikir mübadiləsi aparılıb.